Prezident İlham Əliyevin aprelin 3-də Bakı-Şamaxı-Yevlax-Xocasən avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Baku Post xəbər verir ki, sərəncamla Bakı-Şamaxı-Yevlax-Xocasən avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 2,8 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb.